Aziz dostlar, her birinizi tebrik ederim bir daha. Şanalıma eşk olsun. Eşk, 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 eşk. Eşk. Tebrikler, tebrikler. Şaf, şaf. Karabağ, eşk, eşk. Sağ ol. Karabağ bizimdi. Bütün millet, bütün Azerbaycan şehrimizdeydi. Hamı sevinir dostlar. Karabağ. Karabağ. Bak böyle dostlar. Milletimizin sevinçli günleridir. Kaş çok olsun böyle günler. Kaş bol olsun böyle günler. Hamı Türk bayrakları, Azerbaycan bayrakları. Hamı bayraklarla qeyd edir bu güzel anları. Təbrik edirəm. Bugün çok vacib gündür dostlar. Bugün Azerbaycan tarixində qürurla deyiləcək. Hələ illərlə müzakirə olunacaq, kitablar yazılacaq, əsərlər yazılacaq bir gündür. Bugünü biz çok gözləyirdik. Bugünü səbirsizliklə gözləyirdik. Nəyə görə? Nəyə görə? Çünki Azerbaycanın Qarabağ boyda böyük dərdi var idi. Azərbaycanın Şuşa boyda böyük dərdi var idi. Gözümüzü açandan, şəxsən özümü deyirəm, gözümü açandan ekranlarda, mətbuatda, mediada Qarabağ dərdi var idi. Hamı yazırdı. Bu kompleksdən, bu sindromdan doğulmuşduq. Və hər gün, hər il, dekabrın 31-i bayramlarda hamının arzusu nə idi? Hamımız deyirdi ki, kaş o gün olsun ki, gələn ilə biz Şuşada qeyd edəyək. Kaş o gün olsun ki, gələn ilə biz Qarabağla qeyd edəyək. Və bugün o arzular reallaşır. Bugün Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycanın müzəffər ordusu, şanlı ordusu bu qələbələri bizə təqdim edir. Nə xoşalımıza ki, bax, bugün şəhərdə bütün Azərbaycan eşq olsun. Bütün Azərbaycan bayram edir. Bayram yaraşır bizə dostlar. Həmin o 90-cı illərdə doğulmuş uşaqlığını o dövrdə o məğlubiyyətlə yaşayanlar bu günləri qələbə əzmi ilə küçələrdədir, paytaxtımızdadır, hər yerdədir, rayonlarda. Bugün o qələbəyə bizim çox ehtiyacımız var idi özgüvən üçün, özünü dərk üçün. Bir xalqın, bir toplumun məncə birliyi üçün onun nə dərəcədə əhəmiyyətli bir xalq olduğunu dərk eləməsi üçün qələbələrə ehtiyacı var. Bu qələbələr əlbəttə bizə var idi idman sayəsində. Yadınıza gəlir, necə bir, ümumiyyətlə, bu Qarabağdan sonra sanki bizdə belə bir qələbəyə böyük bir acılıq var idi. Hamı qələbə gözləyirdi, idmanda qələbə gözləyirdi, hamı istəyirdi ki, bizim Bakımızdan danışsınlar, Qarabağdan danışsınlar, reportajlar hazırlasınlar, deyilsin dünyaya, bizim haqqımızda sanki özümüzü dünyaya çatdırmaq istəyi var idi. Bunlar hamısı məncə o sindromun həm də göstəricisi idi, biz istəyirdi ki, qalib olduğumuzu dünyaya nümayiş etdirək. Amma, bilirsiniz, hər sahədə qələbələr qazanmaq olar. Elmdə də, mədəniyyətdə də, incəsənətdə də, necə ki, bunu Şuşadan, Qarabağdan çıxan böyük dahilərimiz nümayiş etdiriblər. Amma döyüş meydanındakı qələbə tamam başqa bir şeydir. Sənin bugün güclü ordun varsa, səninlə hesablaşırlar. Bugün bizim ordumuz sübut elədi. Biz bugün döyüş meydanında qələbəni sübut elədik. Nə qədər, nə bilim, beynəlxalq qurumlar, ay siz istəyirik, ay Azərbaycana kömək olacaq, belə 30 ildə heç bir şey eləmədilər. Amma bugün ordumuz, bax, bu sevinci yaşadır bizim millətə. Mən indi göstərəcəm bizim xalqımızın necə, baxın, bax, hamı küçələrdə, hamı bayrağımızla paytaxtımızın min bir yerində, min bir güşəsində hamı bayraqlarımızı, Azərbaycan Türk bayraqlarını, eyni zamanda Pakistan bayraqlarında mən bəzən görürəm, bugün bizə dəstək olan hər bir xalqın nümayəndələrinə öz təşəkkürümüzü bildiririk. İlk növbədə Türkiyəyə, mən Türk xalqımıza, Türk dostumuza, bir millət ki, dövlətik. Çünki Türkiyə olmasaydı, hamınız razılaşarsınız ki, biz bu qələbəni bu cür tez əldə edə bilməzdik. Tarixdə belə nümunələr çox olub. 1918-ci ilin sentyabrın 15-də Nuru Paşanın rəhbərliyi ilə böyük Osmanlı ordusu gəldi bizi, Bakımızı xilas elədi.
Bakımızı daşnaklardan, bolşeviklerden alabildi. Ve Bakı bizim oldu. Hadiselerin gelişatı da onu gösterirdi ki SSRİ rehberliği o zaman istiyordu Bakını bizden alsın. Mesela Stalin o dövrde düşünürdü ki Bakı sanayi şehridir. Azerbaycan agrar bir zonadır. Ne işi var Bakının, yani sanayi şehrinin Azerbaycan adlı. Ama çok güzel ki, ne yaxşı ki o dövrdeki bizim rehberliğimiz Nermanov bu planların üstünden xerç çekti. Stalin bu ideyasını hayata geçirmeye koymadı. Bakı bizim oldu. Sonra təəssüf ki 1920-ci ilin noyabrın sonlarıydı. O zaman biz Zengezurumuzu, tarixi torpağımızı geçirin. Tarixi torpağımızı verməli olduq ermənilərə. İrəvanı verdik, Zengezuru verdik. Dağlıq Qarabağı da istəyirdilər, alsınlar. Amma Dağlıq Qarabağ bizdə qaldı. Çünki bu bizim tarixi torpağımızdır. Amma çox gözəl bilir ki Kürəkçay müqaviləsindən sonra biz ermənilər bura köçülüb, Türkmənçay müqaviləsindən sonra köçülüb. Buradan Pakistanlı dostlar da var. Mən istərdim onları da göstərim. Pakistanlı dostlar, eşq olsun. İlk gündən bizə Pakistanlıların da böyük dəstəyi var. Bunu da unutmayaq. Bunun da tarixi kökləri var, bilirsiniz. Yəni hardan irəli gəlir Pakistanın bizə belə olan sevgisi? Əslində Pakistan bu Hacı Zeynalabdin Tağıyev ilə bağlıdır. Hacı Zeynalabdin Tağıyev o dövrdə çox böyük bir iş gördü. Böyük bir xəstəlikdən, o dövrdə səbəbim tif xəstəliyindən böyük bir pandemiya yayılmışdı Pakistanda. Tağıyev xeyriyyəçilik göstərdi. Müslüman qardaşlarına pul göndərdi, yardım elədi və o yaxşılığı Pakistan xalqı unutmadı. Pakistan xalqı Pakistanla Azərbaycan SSR arasında da hələ Sovet vaxtında əlaqələr olub. Mədəni əlaqələr, Pakistan rəhbərliyi gəliblər Azərbaycana. Yəni bu qardaşlıq dostluq həmişə olub və bu gündə 200 milyonluq Pakistan xalqı sentyabrın 27-sindən döyüşlər başlayandan Azərbaycanın yanında olduğunu bildirdi. Fəxr edirəm, fəxr edirəm Şuşanın bizdə olması ilə. Fəxr edirəm ki, tarixi ədaləti biz bərpa edirik. Azərbaycan ordusu bərpa edir. Azərbaycan öz torpaqlarına qovuşur. Şuşa, nə deyə bilərəm? Mən Şuşanı çox gözləyirdim, istəyirdim. Çünki Şuşa mənim üçün də çox vacib, həyatımda əhəmiyyət daşıyan bir bölgədir. Mənim vətənimdir. Orada ola bilməmişəm, təəssüf ki. Mən həmişə arzulamışam ki orada olum və açıqı həmişə bilmirdim bu, yəni qismət olacaqmı? Yenə deyirəm, hər bayramda deyirdi ki kaş kənən ilə Qarabağda Şuşada gecələyəm, amma bu gerçəkləşdi. Gövhər Ağa məhcidinin yanında Çikalov 15 ünvanında bizim orada evimiz olub. Mən arzu edirəm tezliklə Şuşada həyat yenidən qayıdanda, infrastruktur bərpa olunanda biz ora qayıdacaq, hamımız qayıdacaq, hamımız Şuşada bayramı qeyd edəcəyik. Şəhər isə çox böyük bir canfəşanlıq içindədir, bayram içindədir. Hamı bayraqlarla, bir daha istəyirəm, nümayiş etdirəm bütün bunları. Baxın, hamı musiqi sədaları altında, hamı bayrağımızla qeyd edir. Eşq olsun, eşq. Necə böyük ehtiyacımız var idi belə sevincə. Hamının üzü gülür, hamı sevinir. Qələbəyə layiq millətimiz var. Qələbəyə layiq xalqımız var, ordumuz var. Hamı sevinir. Eşq olsun. Hamı sevinir. Polis qardaşımıza da eşq olsun. Eşq olsun. Budur, bulvar ərazisində hamı, bax, bu cür sevinir. Tıxac var. Tıxacdakı bu təbiidir. Bu tıxaclar əlbəttə ki, bu bayram sevincini yaşayan, bax, belə hamı qeyd edir. Nə gözəl yaraşır bizə, bax, bu cür qələbələr, bu cür sevincli günlər, sevincli məqamlar. Baxın.
Gör necə hamı sevinir. Gör necə hamı böyük fərəh hissi duyur. Gurur hissi duyur. Millətimizin ən tarixi şanlı səhifələrini vərəqləyirik dostlar. Bugün şanı aldıq, şanı azad elədik. Savaş başlayandan ilk günlərdən əlbəttə ki, Azərbaycan ordusu tarix yazırdı. Əldə elədik. Bir çox kəndləri, yaşayış məntəqələrini, rayonları. Amma hamı səbirsizliklə Şuşanı gözləyirdi. Hamı Şuşanı gözləyirdi və Şuşa da bugün alındı. Bugün açıqlandı daha doğrusu. Əlbəttə, sosial mediada çox xəbərlər dolaşırdı. Ki, alınıb, ordumuz oradadır, əskərlərimiz oradadır. Amma bu bir günün, iki günün işarəsi deyil. Düşməndən təmizləmək lazımdır onları. Və nəhayət ki, bu baş tutdu. Baxın, hal-hazırda bax. Hər kəs bayraqlarla könüllü şəkildə hamı Kukla Teatrının yanında, bax, fikir verin, bayraqlarla sevinci qeyd eləyir. Az əvvəl mən gözəl bir siqnallarla mən Aqsaqqaldan bir video Aqsaqqal bir veteranımız var idi. Eşk, təbrik edirəm. Bayram mübarək, qardaş. Bayram mübarək. Bir aqsaqqalımız, o videonu az sonra paylaşacağım, çox məndə kövrək hissər oyatdı. O aqsaqqal veteran idi, 2-ci Dünya Müharibəsi veteranı idi. Əlində Azərbaycan bayrağı tutub, yolu keçirdi. Bir nurani sifəti var idi. O simada nə qədər işıq var idi. O sevinç, Allah nə bilim, indi onu bölüşəcəm, mən əminəm ki, hamınız çox sevinəcəksiniz, gurur hissi keçirəcəksiniz. Gözümüz aydın dostlar. Eşk, bravo. Budur, şəhərimizin mərkəzində hamı qələbəni dadır, qələbəni qeyd edir. Bütün binalardan, yerlərdən Azərbaycan və Türkiyə bayraqları asılıb. Hər yerdən hamı bir-biri ilə sevincini bölüşür. Yəni, bu heç nədən əvəz olunmaz bir sevincdir. Vətən sevgisi, torpaqların azad olması hissi. Biz bu, bilirsiniz, bu hissin nə olduğunu biz bilmirdik. Açıq etiraf edək. Nədir bu? Yəni, 200 il ərzində Azərbaycan tarixində biz torpaq itirə-itirə getmişik. Nadir Şahdan sonra 19-cu əsrdən bugünə kimi tarixi torpaqlarımızı itirə-itirə getmişik. Yəni, torpaq azad etmək, qaytarmaq, tarixi ədaləti bərpa etmək nə deməkdir? Bunu biz indi bilirik. Bunun sevincini indi duyuruq. Yəni, bax budur. 2020-ci ilin noyabrın 8-i qələbə. Budur. O sevincin nə olduğunu Azərbaycan xalqı dadır. Hamı küçələrə düşərək, hamı bayraqlarını daşıyaraq, hamı öz sevincini bax bu cür bölüşür. Orada jurnalist həmkarlarım da buradadılar. Tarixi məqamları biz çəkirik. Eşk! Şuşa! Bravo! Bu millətin hər bir övladı. Hamısı sevinir. Hamı sevinir. Bu sevincə biz də şərikik dostlar. Şuşanı almaq artıq Qarabağın azad olunması deməkdir. Şuşa bizim üçün həm tarixi, həm mədəni, həm mənəvi əhəmiyyət daşıyan bir torpağımızdır. Və Şuşanı əldə etmiş isə bir şey qalmayıb. Məncə, tezliklə Xankəndini də biz azad edəcəyik. Qarabağ! Tezliklə Xankəndini də azad edəcəyik.
Ağdamımız qalıb, Laçınımız qalıb, Kəlbəcər qalıb. Amma Şuşadan sonra ermənilər artıq tam bir rəzil, məğlub durumdadırlar. Onlar başa düşürlər ki, artıq geri yol yoxdur. Nə qədər onların Müdafiə Nazirliyi, Qondarma rəhbərliyi ay desə ki, biz belə eləyirik, taktiki geri çəkilirik, nə bilim, nə edirik. Onunla heç bir əhəmiyyəti yoxdur. Azərbaycan ordusu 2-3 gün ərzində uğurlu əməliyyat keçirib Şuşanı əldə etdi. Şuşanı qazandıq, Şuşanı qaytardıq. Və nəyə qadir olduğumuzu ordumuz nümayiş etdirdi. Odur ki, Şuşadan sonra artıq tam demoralizə olmuş düşmən ordusu və xalqı özünə hələ gələ bilməyəcək. Uzun illər gələ bilməyəcək. Hələ onlar başa düşəcəklər ki, tarix ədalət nədir. Ermənilərin, erməni silahlı qüvvələrinin və böyük Ermənistan xülyasının yaşayanların başına elə bir zərbə vurmalıydıq ki, onlar ayılsınlar. Ayılsınlar və ayılarlar da, ayılmazlar da özləri bilər, biz ordumuzun sevincini yaşayırıq. Şuşanı əldə edəndən sonra, Xankəndindən sonra, Ağdam blokadadan biz dərəsizləşdirəcəyik, bütün torpaqlarımızı alacaq, Kəlbəcəri də, Laçını da alacaq, hər şey əsas Şuşa idi. Şuşa idi. Hamı bayraqla, hamı... Amma bugün sevincini belə bölüşür. Budur, Azlif meydanın yanında. Gün o gün olsun, gedək Şuşadan canlı yayımlar edək. Əsl bayram bax budur. Yəni, heç vaxt belə bir bayram olmuyor şəhərdə, gəlin itiraf edək. Nə bilim, hansı hallarda belə bir ümumxalq bayramı, ümumxalq coşkusu biz görmüşük. Yəni, nə Yeni il, nə Novruz bayramı, nə Qurban bayramı, istənilən bayram, yəni bununla müqayisəyə gələ bilməz. Yəni, Azərbaycan xalqı bugün Şuşa zəfərini tam başqa cür qeyd edir. Tam başqa cür qeyd edir və mən indi Azınıq meydanından gedirəm düz. Polislər də necə sevinirlər. Hamısının üzündə belə bir, çox böyük bir sevinç gülüş var. Məncə elə nə qədər polislər var bugün, o qədər hərəkət, hərəkət bizə, hərəkət, hərəkəti nizamlamaq lazım gəlir. Çünki hamı axışıb paytaxtımızın küçələrinə var. Buralarda biraz boşluqdur yəqin artıq görürəm. Gedək indi görək digər istiqamətdə nələr var. Bax belə dostlar. Və dostlar, gördüyünüz kimi ordumuz bura artıq əməli başladı. Burada bu istiqamət də tıxacdır sol tərəfdən. Odur ki, mən əziz dostlar, əziz mənim dostlarım, Facebook dostlarım, bir daha Şuşa zəfəri münasibəti ilə hamımızı təbrik edirəm. Gözünüz aydın olsun. Sabah Telesəhər Azərbaycan televiziyasında Telesəhəri izləyin. Səhər saat 7-dən 10-a kimi biz Şuşanı sevincini yaşayacağıq. Çoxlu qonaqlarımız olacaq. Şuşadan olan sənətkarlar, siyasi elm xadimləri və biz Şuşanın alınmasını geniş şəkildə müzakirə edəcəyik. Sabah 9 noyabr daha bir zəfər günümüzdür, yəni bayraq günü. Odur ki, səhət 7-dən saat 7-10 arası mütləq və mütləq Azərbaycan televiziyasından bizi izləyin. Təbrik edirəm dostlar, Şuşamız münasibəti ilə, zəfərimiz münasibəti ilə bütün şəhərimiz bayram edir və az sonra mən bu onlayn efrimi yekunlaşdıracağım və bunu bölüşəcəm və bir gözəl bir aqsaqqalla olan videoda var, onu da mütləq sizinlə paylaşacağım. Hələlik, gözümüz aydın.